Milli Hidrometeorologiya Xidməti havanın kəskin dəyişəcəyi ilə bağlı əhaliyə xəbərdarlıq edir. Doğru xəbər Azərbaycan bildirir ki, xəbərdarlıqda deyilir. Bakıda və Abşeron yarımadasında yanvarın 4-ü və 5-i gündüz saatlarında cənub-qərb küləyinin 15-18 metr saniyə, bəzi yerlərdə arabir 20-23 metr saniyəyə qədər, eləcə də gecə və səhər şimal-qərb küləyinin qısa müddət ərzində 23-25 metr saniyəyə qədər güclənəcəyi gözlənilir. Azərbaycanın qərb rayonlarında yanvarın 5-i, 6-sında isə gecə və səhər əksər rayonlarda havanın yağıntılı olacağı, dağlıq ərazilərdə isə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə, xüsusən də Naxçıvan, Qarabağ, Şərqi Zəngəzur, Qubaqusar, Lənkəran Astarada yağıntılar daha intensiv olacaq. Yanvarın 4-ü axşam, 5-i axşamdan 6-sı gündüzə qədər qərb küləyinin 15-20 metr saniyə, arabir 30-32 metr saniyəyə qədər güclənəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidməti qeyri-sabit hava şəraitində vətəndaşları ehtiyatlı olmağa və təhlükəsizlik qaydalarına əməl etməyə çağırır. Hər hansı bir təhlükə zamanı 112 qaynar xəttə zəng edə bilərsiniz. Biz isə istənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.